Salam millət, mən Nihat. Bu gün həyatımda ilk dəfədir sonradan səsləndirmə eləyirəm. Görür kimi 95K-ya son matchda saxlamışam. Və burada star var. Açdım, təbii ki, heç nə gəlmədi. Və Jack ilə girəcəm, çünki bayaqdan oynayıram deyə. Bu arada burada demişdim ki, əgər uduzsam təklif alacağam, müzəffər təklifi. Yəni ilk dördə qalmasam. Və burada Taranı kəsdim. Sonra yükü aldıq və birdən-birə bizə Frank cummağa başladı. Daha doğrusu biz ona birinci cumduq, sonra o bizi cumdu. Sonra belə iki dəfə ulti bastıq. O da bizə ulti bastı. Biraz qaçırıq və Emz burada bizi darlayır və Emzi öldürdük. Hesablaşmaya qaldıq. Və təəssüf ki, burada Frank bizi kəsir. Gördüyünüz kimi 13 kupa ilə 95K-ya ulaşdım. Çox şükür. Sağ olun, görüşərik.